Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının Etnik Anlaşma Fondunun prezidenti və təsisçisi Mark Schneier'i video formatda qəbul edib. Schneier ölkəmizdə digər dini və etnik icmaların nümayəndələri ilə yanaşı Yahudi icmasına yaradılan şəraitə görə dövlətimizin başçısına minnətdarlığını bildirib. Müsəlman ölkələri arasında ən böyük Yahudi icmasının Azərbaycanda yaşadığını vurğulayaraq Prezident İlham Əliyevin digər icmalarla yanaşı Yahudilərə göstərdiyi diqqət və qayğını yüksək qiymətləndirib. Dövlət başçısı Yahudilərin ölkəmizin dəyərli vətəndaşları olduqlarını qeyd edib. Digər dini və etnik icmaların nümayəndələri kimi onların da Azərbaycanda əsrlər boyu mehribanlıq, qardaşlıq və dostluq şəraitində yaşadıqlarını vurğulayıb. Söhbət zamanı mədəniyyətlər arası dialoq sayəsində Azərbaycanla Amerika Birləşmiş Ştatlarının əlaqələrinin perspektivləri ətrafında fikir mübadiləsi aparıldı. Prezident İlham Əliyev İtaliyanın Maire Technicont Group sədri Fabrizio Di Amato'nun başçılıq etdiyi nümayəndə heyətini də video formatda qəbul edib.